Herkese salam Triginta Septem kanalında Ragnarok seriyasına devam edirik. Ben Septem ve oyun seriyasının sponsoru Kral Games. Bəli, Kral Games PlayStation'lara disk almağa ihtiyac yoxdur. Kral Games.az'a yazırsınız, oyununuzu alırsınız çox sərfəli, çox keyfiyyətli şəkildə. Mən isə xatırladım ki, burada it vuranlar kəndi var 2 dənə. Bir budur, kampı. Bir də bu. 2 dənə bu it vuran kampını məhv edirik. Məhv edəndən sonra da Vso. Əlavə nəsə qalır ki burada bir dənə baxım. Vso. Yox, heç nə qalmır. Gedirik o 2 dənə heyvan vuranları tapırıq, məhv edirik. Ondan sonra da gedirik Atreyi, daha doğrusu Njornları tapmağa ki Atreyi bizə kömək eləsinlər tapmağa. Belə qısaca. İt vuranlar kampı deyəsiz nədir? İt vuranlar deyəsiz nə canavar yeyənlərdir. Bunlar ətraf heyvanları vəbşə məhv edirlər deyə biz də qərara gəldik ki bunları məhv edək. Bak mesela bir görürsünüz bunu böyle eləyirsən şart vaxşı bunları böyle gəlib məhv edirik hamısını aha bunlar özlərini öldürür bu da öldü aha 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 al qalxanla bir dənə uzaqda iki dənəsi də var al bir dənə də qalxanla bir dənə də belə eləyə qalxanla Aha. Aqat! Daşları ilişdim, gedənmədim. Kutlu balta, gözlə görüm. Kutlu balta ki... Kutlu balta dediyimiz bir siz nədir? Fikir verin, silahın işarəsi olan yerdə, işarəsi olan yerdə. Balaca belə, balaca belə dolum var. O, siz oradan çıxdınız ala. Ya ben bunları gözləmirdim ona göre zərbələrinə şey oldum. Ya bunlar nə qədəmdilər? Bunlar hardadılar? Uy da başlayan ala yox ey başlayan kim bu nədir? Bölümün lap əvvəlində. Bölümün lap əvvəlində. Gəl görməz bura. Hapsi öldü. Bu da belə, bu da öləcək indi bax. Ba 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 ba. Gör nə öldü. Hələ buna, hələ buna, hələ Atreyan bayaqda tanrıça olasan bir dənə adi, nə bilim, ölümlü bu nədir bu, kimdir it yiyən, it yiyəni vurub öldürə bilməyəsən də yəni, tək başına. Gəl görməz burasını, ayağından. Şu, elə bildi qızağımı alacam, bu nədir? Bəlkə kurtları bu xilas eləyə, vikingin armağını başladın, xəzinə xəritəsi. Qəşək, xəzinə xəritəsi tapdıq. Aha. Oh, bura harada la? Bura haradı? İki yekə darvazanın arası. İki yekə darvazanın arası harada var idi. Xəritədə yerini bulmağına, ayda bulmağına nah bularam, on işil alaşım, nə? Ürətin parçası. Nəsə nadir bir parça tapdım bu dəqiqə. İlk dəfə görürəm bunu. Bunu götürdüyü gözde yön başka ne kaldı? Burada işine yok da ayrı. Yoksa it buranları öldürdü. Bir tane kaldı sonuncu kamp. İt buran kampı. Tak burada it. O başladı da. Gettik. İki tane darvaza hardan ki görürsen. Lanet kurtlar. Kurtların bak kurmalandan bıktım sandım. Ha. Məsələ Deimos'da. Deimos'u niye anlattım ki? O kurtlarda korkularında kendini görürsün. Devam edelim. Ooo, qəşəng söhbət oldu burada. Deyir ki, deyir kurtlardan, yani canavarlardan bezdim, bıktım. Deyir, niye? Deyir, bəs korkurlar da ona göre. Kamplara yaxınlaşanda qulaqlarını aşağı bükürler, korkurlar. O da deyir ki, buraya da deyir ki, onlarla bir türü bağ qura bilmirsən də, ondan bezdim də. Niyə bağ qurmursan ki onlarla? Burada olmuşuq biz. Deyəsən, hə. Bizə də Mimir dedi ki, yəqin ki şeyə görə, Deimos'a görədir. Deimos qardaşı söhbəti. Deyir, yəqin qorxularını, Deimos, nə bilir, qorxularını deyir özündə öz qorxularını görürsən, nəsə belə bir söhbət oldu ona görə. Deyəsən, qabaqdan görürəm, o xəzinənin yerini. İki dənə yekə darvaza bax fikir verin.
Dən yox, burada yox, xəzinə xəritəsi. Bakıdan ilkə darvaza. O da elə. Buralarda bir yerdə xəzinə olmalıdır. Qobidən baxaq. Xəzinə olanda gözə girir uzaqdan, elə deyil. Parıltı falan olur. Bu hardadır bir dənə? Bu hardasa, a, bunun aşağı hissəsindədir bu. Bunun aşağı, a, gözləyin, a, o, itlərdə yaman axtarma var, O tərəfdən dönüb verməliyik. Sol tərəfdən. Davay, sola ver, getdik. Bax, bu tərəfdən girməliyik bura. Bura çünki başqa yol yoxdur onsuz da girməyə. Xəzinə də aradasa buralarda olmalıdır. Ağdı deyə hər yer çətin olacaq tapmaq xəzinəni belə. Görə belə diqqətlə düşüb baxasan. Bax, kampın bir... A, pis, o xəzinəni tapdım. Sonuncu kamp da buradadır. Bu nədir belə? Aş görək nə var bunun içində. Parçalanmış ruh, kaya kərəstəsi. Başqa, cücə çeliyi, tavlanmış metal. Neyse, buna da şükür. O qəşə sandıq görürüm. 2 dənə qəşə sandıq görürüm. A, bir dənə də nazarlıq hepsini verir mənə. Kampanı bəs. Daha sonra yani kampdakılar. Al. Oha! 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 Başlayan kimi sıraza can az idi onun sonuna görə. Gözlə, ona. Yekə başa bax. Özünü öldürənə bax. Alov gəlir, deyir, gördüm. Ox, nə dəydi. Ox, nə də... Bir dənə başından. Düşmanlar solunda. Ox, nə dəydi. Bu da gec dolur, o pisdir. Ay yox, götür bunu. Bunu götür. At ora. Ohohohoho. Nə babat dəydi. Bir dənə də. Qayşa, etsərə getməyə ehtiyac yoxdur. Bu daşdır burada. Freya dalaşsın orada öz üçün. Oy, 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 xoşuma gəlmədi bu. Fircanır canımız... Aha, bu da belə. Bu da belə, sadə şəkildə. Şo, qutardı kamp. Kratos, bu... Olaf Nautson kimdir, ala? Olaf kimdir? Hə, kim Olaf? Kim Olaf ki bu Olaf? Aha, bunun döyüş patternlərini öyrənmək lazımdır. Aha. Amma deyəsən heç... Oha, oha! Ay! Oy! Daşım yoxdur mənim, niyə? Daşım yox idi mənim. Ay da, daş yox idi. Elə daşa güvəndim, öldürdüm özümü əslində qəsdən. Nəsə, burada söhbət bilsiz nədir uşaqlar? Burada söhbət odur ki, bunlar qırmızı yananda, alovlu şəkildə olanda. Mən qırmızı işarəni görə bilmirəm tam. Ha, gəldi amıx. Gə görüm amıx. Amıx kim? Nautson Olaf. Al Olaf. Ay, sənin ananı Olaf. Ay, ona döşə, yerə yox. Al. Va, amıxa bax. Bir dənə də belə. Döşə ona, döşə Freya. Döşə. O da belə. Ayaq! Kratos, çox yavaşsan. Aha! Aha! Əslində, çətin rəqib deyil. Prosta, mən bambıllıq eləməyə çalışıram deyə.
Ölürəm ona görə də yəni. Və məsəl üçün sadə dalaşa bilərəm də. Burası yox, mənə lazımdır ki belə epik şeylərlə edeyim də, epik zərbələrlə. Rahatdır bunu öldürmək də, yəni. Döşər, valla sonuncunu da sıraya vursun, vs. Kurtardığımız kurtlar kaçıran da şeyh miydi elə? Bilmirəm ki. Hər hal kürdü ölümü içlərini su sərpmişdi. Nəysə, yaxşı oldu ölümü deyir. Nədir bu? Bil skirnir parçacığı, 6 kaynaqlar. Oha, o nədir bilmirəm. Bu nədir? Elementə kaçınma nişanı, nazarlıq hepsini. Oo, bu yaxşı söhbətdir. Kratosun üzərindəki yanma zəhər və buz durum etkinlərini tez keçirir. Bu yaxşı söhbətdir, bax. İndi baxa görə daha az hansı alır. 4-4-6. Candan da alır. Canı şey eləmək istəmirəm, vermək istəmirəm. Amma bu da 3-dən olmayanda şey olur. Şey tam vermir də yəni, bonusu. Robun qayt... Yox. Hə, dəyişdik. Gözdə. Can şans... Deyəm, bunu beləlik də. Bu, bizə daha vacibdir bu dəqiqə. Nəinki verilən parametrlər. Bu nədir? Keçdik gümüş. Bu nədir? Fısıldayan levha. Oha, fısıldayan levha. Yaxşı. Partat, yandır görün bunu buraya. Daha doğrusu bunu belə şeylə... Mən yandırım. Deməli, işarənin biri burada. Dəyirmi bura? Baba, bura dəyir. Bura dəyməlidir axı. Onu da belə eləyək. Şu, bu yandı. Birini yandırdıq. Cəmi 3 sənədir. Bir dənə də o tərəfdə qəşə sandıq var. Və mən saçım burada. Bunu götür. Və bir bu. Bir dənə də o sandıq elə. Nə verirsən bizə? Tartaros öfkəsi. Qəşək. Bunlar deyəcəksiniz ki, qəribə adlar nədir? Nemeyalı, Tartaros. Deməli, baltanın zərbələrin adları Skandinav mifologiyasına bağlıdır. Bunlar amma Yunan mifologiyasına bağlıdır. Tartar, məsəl üçün, əbədi cəhənnəm ya da əbədi həbsxana kimi sayılır. Səndələtə fırladan 2 qılıc çarpması. Bu yanma çox verir. Bunkini səviyyə qaldırsan, hasar sərsəmlətmə verir. Bu da hasar sərsəmlətmə vermir. Məncə hələ ki, özümüzünki yaxşıdır. Qoy, dəyməyək. Sakitcə davam eləyək. Deyəm, bunu tapdıq. Daşları hara düzüblər, daha doğrusu yandırmalı olduğumuz şeyləri sandıq açmaq üçün. Biri oradaydı, onu yandırdıq, o heç. Bunu boşuna verməyiblər. Deməli, elə yer var ki, əl çatmazdı daş şeylər, yanan şeylər. Düz dedim. Oha, düz dedim. Götür bunu. Getdik. Haradasa bu tərəfdən elə, yox, bu tərəfdən deyil, özdə. Buna bax, elə yerdir ki. Aa, başa düşdüm. Deyəsən başa düşdüm. Gözdə bir dənə yoxlayaq. Freya, bir dənə Pabratski bura döşək şeydən. Ha, düz başa düşdüm, yaxşı. Onu da həll elədik. Biri hardadır, yaxşı bəs. Buralarda çöldə zatda olmasın. Ha, canavarlar nəsə. Hala qorxurlar. Onlardan asılı deyirlər. Adiyan, sandıq var. Niyə kameranı mənə bura bağlıysan? Nəhlət şeytanı çıxmamalıydım. Hə, nəsə sakit eləməyə çalışacaq, gözə görək. Bağ qurmağa çalışacaq. Atreus elədiyi kimi.
Qorxmayın. Qorxmayın. Güvəndəsiz. Zorla çıxardır özündən şey Kratos sözləri. Afərin. Qızlar, yaxşı oğlansız deyir. Yaxşı qızlar. İlk dəfə görürəm deyəsən Kratos nəyisə sığallayır, tərifləyir. Məncə yavaş-yavaş belə Freya zadə öyrədəcək bunu. Nəsə risk oldu. Bir dənə də naliyyət verdilər. Fisio düşman heyvanların Speki və Svanla. Çox hayrını gördük. Serüvənimizin bir qısmında bizə iyi hizmet etdilər. İlgi içirilə farkındaydım. Mən də onları korumaq və rahat etdirmək istəyirəm. Kardeşlerini öldürən yağmacılar bu diyardan təmizlədiyimiz də iyi oldu. Ben varken kimsə kurtların kılında daha toxunamaz. Can! Eşitiniz Kratos nə yazıb ora? Yazıb ki, bunlar bizim işimizə çox yaradı. Mən bunları qoruyacağım və güvəndə olduqlarını göstərdim bunlara. Və mən buradayken deyir, heç kim onların qılına belə zərər verə bilməz kurtların, yəni canavarların. Deyəsən elə, elə sonuncusu da oradadır. Heç onu fikir verməmişdim. Bax, çıxmasaydım görməzdim onu, bayaqdan axtarardım buraları. Anı sandıq. Fırç elədi, hə bu tərəfdə. Bəzən bir şeyi görmək, yəni bir şeyi görmək üçün baxış bucağını dəyişməlisən, yenə də ki yenidən girməlisən otağa. Aha, iki dənə isə toplandı. İkisini də toplasaq olur daha çox öfkə. Başa düşdüm. Getdik. Getdik. Xəritədə əlavə heç bir şey qalmadı. Ancaq iyiliklərdir. Bunlar da uzun müddətli şeylərdir hamısı. Muselfeyim toxumu parçasını tap ikincisini, nə bilim 9 diyardan ədviyyat yığ, 9 diyardan nəsə yığ. Deməli bizə 9 diyardan nə yığmaq lazımdır, bir dən baxım. 9 diyardan çiçək toplamalıyam, bir də diyarlar boyunca şeydir. Saçaq ərik. Elf mantarı bilirsiniz hardadır? Elf mantarı mən ücə bilirəm hardadır. Alfheim'də bir dənə yeri var oradadır. Konkret yerini bilirəm. Prosta onu yəqin ki, amma nə bilim, vaxtına əvvəl ora gəlib getmək istəyir. Belə elə etdi, elf mantarını axıra saxlayaq, digərləri tapaq sonra. Biz indi gedib nəhayət Atrein poxunun arxasıca, nədir bu, kader sözü. Bunu mən, bunu nətər işarə eləyim. Mən bunu nətər işarə eləyim. Hədəflər. Bu nədir geridə qalan? Bu heç. Dəyəm, bu nədir? Kader sözü. Kurtların peşindən norlar. Kurtlar bizə izah edirdi haradadır. İndi başa düşdüm. Göstəriyorum hara bu tərəf. Yaxşı. Qulaqlarını ara fırasalar ora gedirəm. Bu tərəfə baxırlar, Bizə demişlər, kurtlar hara baxırsa o tərəfə get. Sö, dümdüz baxırlar. Nornların iyini götürüblər, delə bil. Aha, hürürlər, deməli nəsə var. Aha, sö, bura. Əslində bilirdik buradı, çünki bura yaxınlaşanda buranı göstərmişdi bizə. Umarım norlar içərdədir və içərisi sıcaqdır. Rahatlıqla deyə bilərəm ki, Midgard'da gözləməmişdim, darıxmamışdım Fimbulwinter'dən ötürü. Kral qəbri. Oha. Oha. Gəldilər. Gəldilər. Amıxlar. Hələ yekə amıxa bax. Gönətər də həvəslə gəlirik. Sən də qarşıq içində getdin elə. Nəsə, birinci xırdaları öldürək. Bundan pisdir. Oha, oha, yaxşı, alınmayacaq xırdaları öldürmə birinci. Ona görə hansı gəldi onu öldürəm. Aha. Belə eləyək. Bunu belə eləyə öldürək. Düzdür, kutlu baltanın vaxtı bitir, no, məcbur da yəni. Dota bunları belə eləyə bilərik. Dota belə öldürə bilərik bunları. Davay, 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 bində qoy, bində qoy, bində qoy. Bində qoy. Bu da ağzının üstündən balta.
Belə deyim də uşaqlar, bu oyunu oynayanların bir çoxu oyunu hamı kimi bəyənməyib. Belə deyək də, indi bu dəqiqə hal-hazırda oyun haqqında fikirlər iki yerə bölünüb də. Bir hissə oyunu bəyənir, deyir ilin oyunu budur da, yəni pso. İkincisi də deyir ki, uzun bir DLC-dir də, yəni birinci hissənin davamı uzun bir DLC kimidir. Yeni bir şey çox azdır, zırt-pırt. Mən əslində daha çox yol büyüyü ilə mühürlənmiş. Daha çox birinci tərəfin adamı, yəni birinci tərəfdəyəm. Oyun zordur, oyun möhtəşəmdir. DLC miyəlsə söhbəti, nəsə fuflu söhbətdir, yəni. Belə deyim də, sırf birinci hissə ilə olan bağlarına görə mən deyərim ki, superdir oyun. Kılıç kabzası. O kılıç kabzasını tanıdım, diqqətli ol. Silahlarda barının hayatlətləri ən iyi sən bilirsən. Dayan. Kilit eşyalar. Kral Hor, Kral Kılıncı Skofung'un kabzası. Nəysə, kılıncın parçasıdır o. Gözlə görüm. Kilit eşyalar anı. Oha, nəyimiz var ha burada. Bu nədir? Gözlü küləs anahtarı. Bu heç. Bu toxumun yarısıdır. Bu da heç, bu da heç. Kral Rolf Kral Krakenin kılıcı Skofunungun kabzası. Hali hazırda kullanılamaz durumda. Mimir bir kərəsində çox güclü olduğundan dəm vurmuşdu. Bəlkə də gücünü geri gətirmənin bir yolu. Bəlkə də bizə yeni silah verəcəklər. Çünki ora yazıblar ki, gücünü necəsə qaytarmağın yolu olmalıdır. Qəşək. Mimir də bizi... Burada illüzyonları hiss edirəm deyir. Çalışacağım büyüləri pozum. Poz da poz. Al poz. Qar topu aldı, sıxdı divara yapışdırdı. Oldu büyü bozma ha. Nə möhtəşəm. Loxlayırlar ya sağa sola. Bu nədir? Mistik keçid qəşək. Sahtə is aç. Nə? Tipik Norn oyunları. Aaa, saxta izdi bura. Söhbət bilsiz nədir? Kader sözü. Normal izni sürməyə davam edir. Söhbət bilsəm nədir? Getdi orada ancaq qılıncın tutacağını tapdıq. Bir kokunun izni sürüyor. Qılıncın şeyini tapdıq da, bir parçasını. Yalancı iz qoyublar nöronlar. Bilirdilər ki, biz axtaracaq onları. Baxmadı, indi taliyyə şey eləyə yazanlar zat. Kratos, məmləkətini anlatsana mı biraz? Vəhşi və qatlar bir yerdir. Buradan çox fərqli deyilmişdir, daha sıcaqdır. Ha, itlər bu tərəfə eləyir qulağını. Yəni, bunun arxası tərəfə də, bunun içində belə girməyin mənası yoxdur. Düzdür mü? Bu tərəfə mi geçsiz? Bu tərəfə. Ah, qoy taxtanın içindən keçək. Aha. Aha, dümdüz. Biraz bu tərəfə. Dümdüz. Bura gəlmişdi elə bilə. Bura gəlmişdik. Yan bölüm. Hə də bura yan bölüm üçün gəlmişdi. Yadınızdadır. Bura həmən yerdir deyir. Aha, dava. Hə, baxaq. Nə baxsın? Burada bir şey hiss edirəm. Bu yöndə. Necə bir şey? Başqa bir illüziya. Divardan gəlir. Aç görüm divarda kim var. Onlar bir şey gizlədir. Aç görüm onu. Qarı sürt yenə divara. Burada saxta izdir. Bir şey yox. Yenə dalan. Getdik. Kurtlara dönüb norların izini sürməyə davam et. Aha. Amıq. Buynuzda amıq. Buynuzda amıq elə də bir şey deyil. Mən onu təhlükəli bir şey bilmişdim. Aha. O arxasındakı daha təhlükəli deymişsə. İkisinə də dəydi mi? Yox. Bunu dəyişməliyik, babu, şeyi. Siz deyin.
Reliki. Relik nə də? Relik, hə, relik, türkçə relik. Reliki dəyişsək məncə yaxşıdır. Çünki bir Frost'un zərbəsi zor temadır, amma tam da o deyil də, yəni. Çox zəifdir. Belə döyüşün gedişatına ciddi bir təsir göstərmir, mənə elə gəlir. Bizə də elə bir şey lazımdır ki, ciddi bir təsir göstərsin. Cırdıq, ey, yazığın ağzını. Ha, bu da var. Ha, belə elə dalbadal döşəsin. Şo, bu qədər, hepsi bu qədər. Bu araş, ha, o halda aramaya devam. Deyə getdikcə lap çətinləşəcək. Davay onda getdikcə nə var ara. Zor deyə o ildırım. Qurtlar bir koku. Davay, getdik. Başlarının təqib elə, yaxşı. Başları sol tərəfi göstərir. Nə zor da canavarlar. Xoşuma gəldi. Bu tərəf. Yo, biraz bu tərəf. Buranı təmizləmişik. Burada heç nə yoxdur içəridə. Amma bu tərəfi göstərirlər. Bunun arxası, o aranı da göstərirlər, hə. Dümdüz. Aha. Kontroller biraz şey. A, gözə. Bir dən gözləyin. Mən mağazaya dəyim. Burada həm nəyisə qaçmışıq. Kirti kümüş işimə yarayar. Deyən, özəl əşyalardan bir... Aha, gözdə. Özəl əşyalardan relik. Riddlin kabzası. Düşmanlar çarpan bir şok dalğası yaratar. Bəlkə bunu keçək. Sedir zehri patlaması yaratar. Təhlükə bırax. Yerə çarpıb. Kılıcı savur. Və sonik etkisi altındakı düşmanlara fazladan hasar verən 3 işıq dalğası yaratıb. Gəlin bunu düzəldək. Ah. Fikir verir, Skirnerin qamban teynti, bir Skirnerin parça. Aa, bunlar konkret. Kuşan. Bunlar konkret əşyanı eləyir, düzəldir. Aa, bildim, bunlar yaşıldır, görürsünüz. Yaşıl yəqin. Məsələn, görürsünüz, Svent Hornunuz yoxdur. Bunu haradasa deməli bıraxmışıq. İtirmişik, götürməmişik. Yəni, haradasa qayıdıb tapa bilərik yenə. Aksesuar mövcud. Aha, runik oxuna, sonik artıcı şarjına, runik təsir. Burada bir dənəsə də olmalıdır, hə, geyindiyimiz mühür cəzası. Bu da lazımdır, bu bizə yaxşı söhbətdir. Bunu testiz işlədirik çünki, bir dənə də bunu da elə. Mühür cəzası, mühürlənmiş rəqiblərə daha çox zərbə vurur. Gözdə, bunu al, nağdı, bu bizə lazımdır. Gözdə, silahlar, zırh. Azqar kölçəmiz yoxdur, yaxşılaşdıraq. Olsaydı bunu məsələn yaxşılaşdırardıq. Şanslı qüvvətimizi artırardıq. Nazarlığı da artıra bilmirik. Yıqdırasın mövcə nəyisə lazımdır. Balta da alınmır. Kaosun qılıncını da alınmır. Bu səviyyə 3-dir, zəif qalıb. Amma 40-55, 55-70. Bu nəsə zəif qalıb. 3-cü səviyyə. Taşdan kəmiyimiz yoxdur. Çünki bunu gücləndirmişdik taşdan kəmiklə. Qalxanla nəsə eləyə bilirik. Aa, işıl alaşım bunun üçün lazımmış. Qalxanı 6-cı səviyyə qaldırmaq üçün. Aa, bu diyarların tozu da burada işə düşür. Alevli köz. Gördünüz. Bəsdin də canavara, bəsdin. Bunu eləyə bilmirik. Zırh eləyə bilmirik. Gözdəyə deyən. Efsunları, Efsun yox. Efsun idi ki o. Nazarlıq yox, silahlar, relik. Reliki nə ilə gücləndirirdik? Hə, Kratosun öz şeyinlə. Və belə eləyək. Bu arada bizdə fikir verdim ki, xal da çox imiş, qalan. Bunu açamırıq, yetərli, 4000. Aha, gəlin biz siz necə eləyək, atca da yığaq bunu alaq. Çox cool bir şeydir. Yoxsa yox. Yox, gəlin birinci bunu alaq sonra. Birinci onu alaq. Bir də bunu alaq. Belə deyim də, biz bunları hamısını alırıq, amma yaddan çıxır istifadə eləmək. Bilmirik hansı qaydada, hansı istifadə olunur. Prosto knopkaları basanda işə düşür də hamısı. Nə deyir bu? Acıyor mu bu? O, endiləşdiyim zaman.
Neden söhbət gelir, nə yandırır, nə incidir? Der incidir mi? Yaxşı da gözdə gəldim. Nəsə babat gücləndirdi rolü kızadı. Getdik. Bir daha rolü işlətmək lazımdır ki, o rolü nə rolü idi, nə verir bizə. Elektrik çarpma verir, amma nə verir də yəni. Yəni elektrik çarpma nə verir, adamlara zərbə vurur. Aha, tapdım. Zərbə vurur, dondurur, sərsəmlədir, nə verir bilmirəm onu. Susun. Burası deyir. Sağ sol eyni yol imiş, mən yalandan kurup vurdum. Hah, gəl gedək görək. Nə mənə elə gəlir ki, buradır. Buranı çünki xəritədə heç getməmişik bura. O nə görürəm? Yuxarı çıxmamız lazım. Yaxşı, çıxarıq gözlə. Onu yandır. Buranı deyir yuxarı. Aha, biri burada. İndi mənə bir siz maraqlı olan nədir? Mənə maraqlı olan nədir? Bu alov şeyləri buralardadır mı, yoxsa yuxarıdadır mı? Qaydanda götürəcəyik yoxsa bunu yəni? Yandırdığımız şeylər. Deyəm, birini yandırdıq. Biri də buralarda ardası olmalıdır. Buralarda harada olmalıdır? Mən prosto onu yoxlamaq istəyirəm ki, bu görəsən buralardadır mı? Yoxsa yuxarıya qalxdıqca mı görəcəyik onları? Çünki bilmək olmur, oyunda bəzən elə yerdə qoyurlar ki onu. Sırf oyuncunu çaşdırmaq üçün də. Belə. Biz deyəsən quzğunların bir dənə şkafını da açmalıyıq gedib, hə? Səhv eləmirəmsə, quzğunların bir dənə də şkafını açmalıyıq. Üst zirehi götürmək üçün ki, görə üst onların şeylərin üst zirehi necə görünür. Səviyyə olaraq biraz aşağı səviyyədir, amma güclüdür yəni. Yuxarıda. Buradan da belə çıx. Aha. Bax gördünüz, bir də buradadır. Buradan ara tollana bilərəm. Bu nədir? There. Can you cut a way through the ice? Oh, are the Norns making magical ice walls now? No. I think the water just froze. Aha. Deməli buranı qırıb keçə bilərsən. Qırıb keçərəm, canlı dalaram, problem deyil. Düş aşağı. İkincisi də burdadır. Onda özləri belə qoyublar ki, yuxarı qalxdıqca ortaya çıxsın şeylər. Bunu da vurgır. Deyən, onda yuxarıda deyən, yuxarı çıxa bilmir. Ay, içinə bəhməz. Biz də belə quru qurmalıyıq. Yaxşı. Daha doğrusu qayıtmalıyıq. Hə, yoxsa? Bəlkə də başqa yolu var idi də mən prosto. Belə. Belə. Şo, buranı qırıb dağıtmalıyam. R2. Baltayla niyə? Aha. Belə, dava var ortada. Gəl getdik Freya. Dostlarınız daha çox. Gəlmələrini mən söyləmədim. Nə dostları, deyəm. Bu, bunun dostlarıdır ki, başa düşmədim. Deyən, deyən. Mən rolik işlətmək istəyirəm. Oha, qəşək söhbət idi deyəsən. Deyəsən, baba tasar verdi onlara. Ha? Nonlar bu yağmazları kəndilərini korumaya nasıl ikna etdi acaba? Elə, yoxsa elədiklərinə xəbərləri yoxdur. Bu varlıqlar var ya bizə hücum eləyən. Bunların dünyadan xəbəri yoxdur. Aha, nəsə fısıldayır. Ya burada quzğun var, ya da ki... Hədəki quzğun. Aa, dedim də quzğun. Gözdə. Bunu görəsən, yenə yuxarı çıxmalıyam harasa. Görün, tam altına düşəcək onun. Yox, düşmür. Deməli, biraz da yuxarı çıxmalıyam, sonra vurmalıyam. Onu başa düşdüm. Onu başa düşdüm. Bəs bu yandırmalı olduğumuz sonuncu şey hanı? Bir dənə çölə çıxım, təzdən baxım. Buradan deyəsəm, ətrafa baxmamışdım. Bilirsiniz, yaxşı olar ki, dədarsu daha məsləhətlidir ki, ay yaşa, daha məsləhətlidir ki, bir dəqiqəni itirib geri qaydasan.
Və əmin olasan ki, sən orada heç nitirməmişsən. Gəlin düşəyin o sandığı açaq sonra. Bilmək olmaz bura qayıdacaq, yoxsa bizi atacaq şəhərin dünyanın bir başına. Bilinmir yəni. Haradaydı sandıq? Burada. Ona görə birinci sandığı açaq, sonra davam eləyək. Alma, idun alması. Qəşəy, bir dənə də al... Ha, üç dənəsi toplandı. Bir dənəsini də yıxsaq canımız artır. Getdik. Bilmək olmaz da bura bir dənə vaxt qayıdacaq. Hələ biz Alfe... Biz hələ Vanaheimə qayıtmalıyıq. Vanaheimdə orada nəyisə tapmalıyıq. Daha doğrusu... Nəyisə tapma... Dəyən, nə olub? Ha, baqa düşdü oyun. Oyun baqa düşüb, bax. Oyun baqa düşüb. Buz qırılıb əslində, yəni buzu niyə qırmağa çalışıram və indi çıxa bilmirəm burdan. Of, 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 yaxşı olmadı babu. Bu yaxşı olmadı, mən necə eləyim bura? Yüklə. Manuel, otomatik. 10.36, 3 dəqiqə bundan əvvəl. PS4 sistemi nədir? Aa, bir şey bildim. Məcbur bura yükləməliyəm. Baqa düşdü oyun yəni. Oyun çox pis baqa düşdü. Buna əslində gərək yazam report eləyəmək onlara ki, belə bir problem var. İdun alması neçəsini yığdıq? Qoy bir dənə baxım. Hesablandı idun alması, amma yox, hesablanmadı. Hə, və görsünüz ikisi. Orada da çək. Ayda, mənə çox maraqlıdır. İndi belə qayıtsam, yenə mi balta söhbət olacaq? Yoxsa bir dəfən olan bug idi. Nəsə, gəlin belə eləyək indi. Gəlin belə eləyək. Xəritədə burada qayıdarıq geri. Sırf o almanı götürmək üçün oradan. Çünki mən bir də keçsəm qorxuram ki, təzdən baqa düşər oyun yenə. Aha, içəridə çandıq görürəm. Frey, yardımın üçün çox sağ ol. Aklında başqa məsələ olduğunu bilirəm. Oğlunu nə qədər çabuq bulursaq, o qədər erkən odaqlana bilərsən. Umarım işə yarar. Ümid edirəm. Çox sağ ol. A, deyil, babşim, yaxşı söhbətlər eləyirsiniz, amma bəlkə bir ora getməyin nətər yolu var dağılmağın. Amma deyir, bəlkə bir isti yer tapana qədər söhbətləri saxlayasınız. Deyən, yuxarı çıxmalıyıq, amma mən birinci sola çıxdım. Sırf o quzğunu öldürüm deyə orada. Çünki yaman maz gelir mənə bunun səsi. Hə, qardaşım deyir, bura daha çox girişə yox, çıxışa bənziyir. Gözləyir, deyəm. Çıxış mıxışsa tərrəmirəm, mən buranı istəyirdim. Arınma döndü, kalkan əkləndisi. Amma acı çəkdirən hər şeyi düşmana əksətdirəm. Nə? Nəsə yaxşı şey oxşadı. Bizdə indi budur. Durum etkisindən düşmanlara indirilən kalkan darbələri düyməsini iki kərə... Etkiyi tükətərək hasar verən bir element patlaması. Bu zor söhbətdir, amma... Kratos buz, yanma, zehir və büfrəs etkisindəkən kalkan darbəsi vuruşa da durum etkilərini ortadan kaldırır və elementin hasarını düşmanlara verir. Oh, qəşəy söhbətdir. Geri qaytarır elə bil ki, mən yanan vaxtı bunu vursam, geri qaytarır. Amma bu durum etkisindəki düşmanlara indirilən... Durum etkisi. Durum etkisi. Gəlin bunu götürək. Biz siz nəyə görə deyirəm? Biz yanan vaxtı qılıncı götürüb belə eləsək, bizim yanmanı onlara qaytaracaq. O söhbətə görə istəyirəm, yoxlayam. Burası deyir, çıxışı oxşuyur. Neysə, buranın çıxışını başa düşdüm. Hə, buranı deyir. Haa, bura çıxış imiş deyir. Nəhə, də bassam o tərəfə sürüşüb gedirəm psixo xəritənin əvvəlinə. Qayıtdıq yuxarı, yuxarı getməliyik biz. Nə qəşək yerdə gizlədə bilər, ha, deyim sizə xəzinəni. Bax, o maraqlıydı, həqiqədən. Kimin ağlına gələr oraya baxmağa? Diqqətsizsənsə. Bu kimdə, la? Bunlar kimdir?
Aha, qılıncı dəyişən vaxtına dəndi. Al. Aha. Bu şeydir, şeyin yekə nəhəngin zərbələrini qaytarır deyə təkrar edir. Aha. Əslində deyəsən yaxşı ki bu röndü götürdük. Aha. Qəşək. Gəlin, artıran var. Aa, artıran var. Canımı azaldan da var. Artıran bir yana. Mənə can verin də burdan. Həbda gördüm. Hey, bir şey hiss edirəm. Elə sən də bu daha bu kez daha güclü buraya. Gözdə istəyən hiss eləyərsən. Biraz sənə bunu şey eləyək. Biraz kofedən vurduq. Davam eləyək. O tərəfdə, bu tərəfdə. Davay aç görüm. Opna. Oha, oha. Yekə mağaradır ki bura. Bulduq. Hə, baxdığın üçüncü... Hə, deyir, həmişə axtarında üçüncü yerdə tapırsan. Urd kuyusunda norunları bul. Ürkütücü fısıltıyı hər kəs eşidir. Zihnində bir qaşıntı kimi deyir. Demək ki, bölgələrinə girmişik. Hər şeyə hazır olun. İllüziyalar mı? Ola bilər ki, hə. Kim bilər hansı, nasa bir yaratıq kandırıb muhafiz. Buna bax, eriflərə bax. Eriflər burada neyi tazıb? Bunu belə yandır. Elflər nə gəzir burada? Qara elflər özü deyim. Maraqlıdır. Nörlərin belə çıxır ki, elflərlə nəsə bağlantısı var. Kratos. Sparta hayaləti. Olimpos'un fəlakəti. Kaderi yox edən. Acıma bəyəməyən. Nə? Savaş getirən. Aa, şey, Verdandi kimdi ki? Verdandi. Asla haqq edəməcəyin bildiyi bir afim peşində. Şeydi, deyəsən bu həmən normlardır bu dəqiqə bizim beynimizi doldurmağa çalışırlar da. Spartalı Kratos falan, sən nə bilim, burada neytin hazır. Bir git. Bunlardan həmişə yaxşı şey çıxır. Yolcu. Bunlar əvvəl də var idi şeydə. Eşitdiniz də söhbəti, oxuyun. Nəmyotayımla əlaqəli bir şeydir. Nəysə, deyir ki, onlar bizim beynimizə girirlər. Çalışırlar şey eləməyə. Məsələn, Kratosu günahlarının üstündən basmağa çalışırlar. O deyirlər, yarasına düz səpmək. Yarasına düz səpməyə çalışırlar bu dəqiqə. Beynini xarab eləmək üçün də. Dengədən çıxarmaq üçün türklər demiş. Qalibə bir yolu koruyordu, hə? Bu yolu koruyur. Bilirəm o yolu koruyur. Ay, amıq başı. Amıq başı. Amıq başı. Getdi amıq başı. Çölə çıxdıq. Qəşək, barista. Gəldi baristalar. Eşdi zaman qışqırmanı, barista. Qəşək, sərsəmlətmə. Soğuq. Bunun getdi başı. Döşə, döşə, döşə. Başqa. Burası həmən-həmən tanıdıq deyir. Amma biraz fərqli. Bir-birinə girmiş anı gibi. Soğuq saldırğan bir anıymış. Hədiyə. Bu kaderləri ya alınmayacağımı biliyordu. Neyse, neyse. Neyse, bunun normlar bizim başımıza oynatmağa çalışır. Buralar deyir tanıdıq gəlir. Aha. Şey gəzən. Dayan, orada sandıq var. Oradakı sandığı nətər yeyib götürürük. Buradan yol yoxdur təsadüfən. Yox, buradan... Aa, burada nəsə var. Kirti kümüş, yaxşı. Azından boşuna gəlmədik də, nəsə verdilər. Əlimizə gümüş verdilər, verdilər. Getdik. Buradan...
bu tərəfə. Oy, canavar. Ay, yazıq. Canavar deyil, hə? O şeyler itlerden biri diyor. Nədir o itin adı? Bizi gəzdirirdilər, şeyde. Aha. Sən kimsən, amıq? Vanir'dən Freya, büyülərin ustası. Valkürlərin kraliçası. Orman cadısı. Azqarlı Frigg. Korumayı umduğu her şeyi yok eden. Bunu da yarasına duz basırlar. Her zaman susturacak birini bulur. Değişmesi mümkün değil. Az kes sesini. Gəlin, tökülüşün, davay. Oy, bu ne dala? Tüpürdüz mənimsin oradan, başa düşmədim. Al sen başını bunu çırpın. Sırazı bunu öldürək. Oha, nə tər elədim onu mən. Nə zor elədim, hə? O partladan vaxtı el bir vurdum zərbəni, o da ona özü partladı öz zərbəsinə. Qəşəy, zato sandıqlar var ha buralarda çoxlu. Yaxşı söhbətdir. Mənə çoxlu resurs lazımdır. Kaya kərəstəsi itə tök qədərdir. Mənə alma lazımdır Azqar külçəsi məsəl üçün. Aha, zəhləm getmiş gəldi. Aa, Mimir o, Azerlərdən Mimir. Başladıq. Kralların danışmanı. Ormanların nəşəli gəzgini. Babacan Bican. Dur tahmin edeyim. Laf cambazı bir uykuyum demi. Ve değişmeli zat değilim zat. Aha, Nyon imkan vermedi Nyon sözün kurtarsın. Mimir de ondan evvel dedi ki. Hə, yaxşı bildim bildim ne bileyim zırt pırt belə falan. Değişə bilmeyen Mimir zırt. Mimir çok kayıptı ya. Hakkı zor karakterdi. Öfke kontrolü parçalanmış sandıq. 100 dənə say 75. Mimir çox zor karakter. Heyf bədəni yoxdur, bir dənə başı qalıb. Həqiqətən heyf. Çox zor karakterdir amma deyim sizə. Görəsən bunun bədənini necəsə qaytarmağın bir yolu var. Qalıb bu çilənin kiçik bir təsəllisi var. Azından özümüzü tanıtmağa ehtiyac yoxdur. Deyir, bilirlər deyir kimik. Deyir, gələn hamının həyatını görürlər deyir onsuz da yani. Aha. Gəldilər bana Nyorlar. Fantom. Nyorların fantomu var. Buna niyə şaşırmadım? Ayda yadıma düşdü bunu. Bunun ən yaxşısı budur. O deyir, şıx saçan vaxtı şeydir. Nə deyirlər onun adı? Zərbəyə şey olan. Oha, fantomlara bakayım. Bunun birini bir şeydə döymüşdü, Alfheim'də. Aha, bunun birini vurduk. Aha, bunun zərbəsinin sarısını görmədim, niyə? Aha, olan Freya olur bak. Aha, hara getdin amır? Mən dalaşıb qutarmadım axı səndən, elə də basıb gedirsən ki. Ayda, qırmızı idi elə, görmədim onu. Fikrim o kadar dalaya şey karıştı ki. Bu da belə. Bu zayıf fantomuydu, bu elə belə şeydi. Bu elə belə idi, bu zayıf idi. Daha güclüsü Alfheim'də idi məsələn. Orada 3 sənəli idi babşə. Özü dondurub eləyib, zərbələr zat da pis idi. Fantomları öldür. Buz fantomu. Nə verdi mənə, gözlərlə mənə əşyam. Əşyalara bir-bir baxmağı öyrənmişəm ki. Kaos alevi, kaosun kılınçlarını. Aa, qəşək. Setin savaşları nəsəri. Qılıcı gücləndirə bilərik 4-cü səviyyəyə. Bu nədir verdi bizə? Parçalanmış rum. Bu nədir? Tavlanmış metal. Bu nədir? Kaya kərəstəsi. Bu nədir?
Bağlı dəri. Bu nədir? Nəsə böyük bir şeydir, hə? Yıqdırasılmə zəfəri. Qəşəng. Efsunu gücləndirə bilirik. Qəşəng. Bir dənə vəhşidən, yəni bir dənə şeydən gör nə qədər şey çıxartdıq. Həm kaos alevi çıxartdıq, həm nəzərlik üçün o nazarlıq yoxdur boğazımıza astığımız. Onu gücləndirmək üçün də, daha doğrusu böyütmək üçün də daha çox şey yerləşdirə bilim deyə. Buradan gəlmişdik elə biz, hə. Oradan gəldik. Biz də buradakı canı da götürüm. Can heç vaxt az deyil, yəni can həmişə lazımdır. Daha doğrusu can heç vaxt çox deyil. Can həmişə lazımdır. Getdik. Bir çox olmayan puldur, bir də ki can. Norlan qabaqda, Norlan kimdir? Norlanlar deyir qabaqdadır ardasa. Qabaqdakı mağaraların birindədir. Deyən, biz qozğunu öldürmüşdük yuxarı çıxında. Hə, öldürmüşdük, yadıma düşdü. Checkpoint-ı proses restart elədik, bilmədim, xatırlamadım. Öldürmüşük ya yox. Nəysə, yəqin o yolla qayıdacaq, donusdə. Kaya kərəstəsi. Tırıq qədərdir kaya kərəstəsi. Burası nəyə istifadə olunur, tam tutmamışam. Yadımda deyil yəni. Yenə şu kaşındırıcı səs. Normaldə hatunların qulağıma fısıldaması rahatsız etməz, amma çox... Normaldə deyir, qulağıma qadınların fısıldamağı ləzzət eləyir, amma deyir, bu dəfə çox qıcıq eləyir məni. Is the sacred duty of a traveling companion. How very dare you, Boblin? Deyir, məqsədim prosta deyir, ortalığı nəşələndirmək də başım, kefinizi qaldırmaq. Əslində, qorxu beləmirəm, yəni. Aha, quyunun dibinə ki düşdük, qapı. Ooo, rəsmi görünür. Rəsmi nədə, la? Bunu yaxşı sadələşdiriblər. Birinci bölümdə onu bir özümüz tapırdıq. Baldur, anne, oğlum. Hər şeyi hiss eləyirəm. Baldur, məni dinlə lütfən. Frigg, dur. Onu niyə gətirdin? Burada xoş gəlməmsən bura deyir. Get, dur Baldur, geri dön. Danışaq. Az Freya, sakitləş. Sən görmüsən beynini şey dumanlandırırlar. Oha, nə qədəmdilər, ola. Burnumu hər şəhə soxmaqdan bezdim, Baldur deyir. Nə yaptın mənə? Nə yaptın mənə? Baldurun lənəti çox pis idi, yəni. Yəni, başa düşürəm anasını öldürməyin səbəbini, düzdür, indi. Real həyatda yaxşı ki, belə söhbətlər yoxdur. Götür, şey deyir, bütün hisslərini öldürür, bütün hisslərini öldürür, nədə ölümsüz olsun deyir. Olmur axı elə. O həyat deyil axı. Ox, necə sevirəm bu qılınclarla dalaşmağı. Aha, dokunma ona, dokunma oğluma. Frigg deyir. Kimsə oğluma zərər verə bilməz. Məndən başqa. Freya. Qardaşım, burada, gəl al məni. Feci bunlandım, nə deyir, nə? Ayda, bu iş səni də təkrar yaşayırıb. Sanki bu bitli ləşə dönmə arzum var da. Mimir, Sigrun. Qardaşım, uzaq dur. Nədən Odindən hesab sormadın? Sordum, hər fırsatda onu durdurmaya çalışdım. Aha. Ayda. Ayda, bununla dalaşmaq belə özdə. Necə nifrət eləyirəm buna, bu caduya. Alt yazını oxuyursunuz da uşaqlar, çünki mən... Aha. Aha, bu söhbət yaxşı olmadı da. Bunlar da vuranda dalbadal vurur. Digit, lazım idi sənə. Qardaşım, diqqət elə, kalabalıqlar, nəsə belə bir şey deyir. Oha, görmürəm axı heç nəyi. Etrafda heç nəyi görmürəm. Ah, gəldi ağzıma, sıçdı ağzıma rəsmən. Bu da Sigrun. Bunun qanadlarını qopartmışdıq, yadıma gəlir. Valkürənin hamısının qanadını qopartmışdıq.
O Sigrun deyil. Yox, əlbəttə. Yapman gərəkəni yaptın. Və Mimir həqiqətən də ən ağıllı insan olduğunu göstərdi. Qardaşım, ağac məni içinə çəkir. Mimir, baba, yardım et, canavar. Gəlirəm, bu nə dala? Bura sokaqdı bizi. Odin, insan öz oğluna niyə güvənmir? Gəl məni götür. Atreus. Aha. Çatdıramadım niyə? Nə qəribə yuxulardı la. Arxa fonda alt yazını oxuyursunuz da, nəysə. Çalışır nöronlar bunların beyninə təsir eləsin, bunların xatirələrini biraz şey eləyib, dəyişib bunları göstərməklə. Olan ya da olmayan şeyləri göstərməklə. Əsas odur ki, toxunsun bunların şeyinə, beyninə. Onunla güvəndə deyiləm. Asgard'dakı yeki ev deyil bu. Hə. Yücə baba, yardım et, o bir canavar. Aha. Bunu da zəif yerində oymuş. Bunun zəif yeri oğludur həmişə. Qalba bitti. Sınavı keçdi. Keçmiş kimi hiss eləmirəm. Qapı ortadan kaybolmuş. Bəlkə də heç yox idi. Bizimlə hələ də oynayırlar. Ay, içinə bəhməz. Qapını açdıq, içəri girdik, heç nə yoxdur. Qapı yox oldu. O da nə? Kelpi. Bu civarda pək olmazdır. Nornların da hər halə. Bizi onlara götürürmü? Soruşacam. Kibarca. Sakin ol, qısım. Aha, bu Kelpidir. Kelpi dənizdə yaşayan ölü atdı, nəsə belə bir şeydir. Aha, biz Nornları öldürməyə gəlməmişik, belə çıxır. Aha, öldürməyə gəlsəydi onlar bizə belə rahatlıqla yol açmazdılar. Bu onların atıdır, göndəriblər ki, get gətir. Yəqin sınavı keçdik. Güzel yaratıq, amma huysuzluğu məşhurdur. Mənim yurdumda suya girsən kelpilər boğar deyə çocuqlar bir qorxudurlar. Əlbəttə ki, tanıdığım heç biri bunu yapmaz. Suda mı gəzir? Haa, Yunanistanda heç mistik su atları yox idi. Hippocampuslar vardı, dəniz tanrısına hizmət edərdilər. Bir ilə Titanın üstündə savaşdım. Bu hikayə pək sarmadı anlaşılan. Bu nədə la? Hoppa, nə zor da la. Oha, buna bax la. Suyun altında... Oha! Gör bunlar hardaymış ye. Bu da vidi dəyişdi, buna bax. Kelpi. Getdik. Oxuyarsız. Başaracağımızdan əmin idim deyir. Dava getdik görək nədir, buna bax. Bu nədir, saçdı nədir, qıldı bu. Aç görüm nədir bu. Verdandi, Kratos, Freya, Mimir başı tərəddüdlə Norların evinə girər. Mahnı zor mahnıdır. Nə qışə mahnıdır. Nəhayət hədəflərinə çatmışdılar. Böyüzün ardasan az. Sözə Kratos başlayar. Oğlumu arıyor. Səhbəti tutduz. Şeydir, yuxarıdakı narrator deyilən bir şey var, hekayə danışan oyunlarda. Yuxarıdakı narrator kimi danışmağa başladı ki, bax, gəldilər, filan, Kratos sözə başlayar, elə bir qabaqladı da onu. Kratos ağzını açmamışdan əvvəl gəldi, Nörnün biri başladı danışmağa. Yəni, bunlar sözün canı odur ki, bunlar hər şeyi qabağa görür, bilir. Yəni, bizim onları öldürməyə gəldiyimizi bilsəklər, bıraxmazdılar yəqin ki. Çocuğun Asgardda olduğunu bilirsin. Çocuğun az qədər. Yox, sənin aradığın bizə gələn hər kəsinlə aynı. Ay bilə, bu nə oxşur o? Allah, Paşinyan oxşur.
Sparta əyaləti qaşlarını təhdidat biçimdə çatar. Hekayə şəklində danışırlar, anlayırlar. Homurdanma dörtüsündə dirənir. Başaramaz. Nə? Sən öz ssenarindən kənara çıxmaq, azadlıq tapmaq üçün, kənara çıxmaq üçün gəlmişsiz yanımda. Açıq konuş. Öləcəksən, Spartalı Kratos. Nə? Həqiqə öləcəm? Kəhanət düz imiş. Onun kaderi yox edən dedim. Yazgı bozmanın yolu olmalı. Yazgı deyə bir şey yoxdur Edzini. Ana karakterlərin dili tutulur. Başa düşməzlər. Büyük bir tasarı yox, senaryo yox. Yaptığınız seçimlər var. Seçimlərinizin öngörülüyü bizi münəccim gibi göstərir. Oğlum doğduğunda kəs səsini. Kənahətin onu yox yerə öləcəyini söylədi. Öldü də. Çünki ona rahat vermədim və o da intiqama susadı. Çünki Tanrı öldürürsün. Amma Kratos bunu nifrətindən yapmadı. Madalyamı takayım o zaman, deyir ona. Hələ Tanrı öldürür, amma artıq buna üzülüyor mu? Sən seçimlərinin toplamından ibarətsən. Seçimlərin də heç dəyişmədiyi üçün Heimdall oğlunu Asgard'da öldürməyi planladığını öyrənəcəksin və yenə yapacağını yapacaqsın. Oha! Oha! Tüklərim biz-biz oldu, ala! Oha! Deyir ki... Heimdall Asgard'da sənin oğlunu öldürməyə çalışacaq. Sən də gedəcəksən onu xilas eləməyə, orada öləcəksən, sonra Ragnarok gələcək. Göklər yanar, pərdə inər, sahnə bitər. Heimdall mı? Yenə ana fikri kaçırır ha. Finalı xaric tutub ikinci pərdəyə odaqlanmaq. Hikayəcilik də yağın bir hatadır. Biz gedirik. Buynuzlarına bağla bunların. İndi fikir verdim. Ayağını vura-vura zaxlaşır, peşində də Freya. Hekayəni bəyənmişdim, Kratos. Erkən bitəcək olması yazıq. Nəysə, təpəmizə sıçdılar, yola saldılar. Konkret, təpəmizə sıçdılar, yola saldılar. Başqa bir şey deyəmirəm buna. Evet, çox eğitici oldu. Oha. Yəni, belə deyim də, Kratosun öləcəyin kəhanətdən məlum idi, yazmışdılar. Qarşısını alamağın da bir yolu var ya yox, bu sual altındadır. Bilmirəm yəni. Çox qəribədir. Amma bilirik ki, Heimdall biz Atreus öldürmək istəyəcək. Biz də Asgard'da ona görə gedəcəyik ki, Heimdall'ın peçini odun qoymağa. Görsəz, əsəbi stoikada durubdur Kratos. Nəsə, çox epik bölümüydü. Yəni, deyim sizə, belə tüklərim biz-biz falan, zırt-pırt, nöronlar belə maraqlı varlıqlar idi. Açdılar sandığı, tökdülər pambığı. Yəni, Freya'nın da sirrlərini vurdular üzünə, bizə də söz soxdular. Deyər, zor hekayə idi, amma heyv ki, tez bitəcək, nöronların ağzına pox. Ona görə bu bölümü burada bitirirəm. Tam belə epik səhnədə. Növbəti addımda nə eləyəcəyi bilmirəm. Sadəcə burada bitirmək istədim. Ki o təzyiqi saxlayaq növbəti bölümlərə. Xatırladım ki, oyun seriyasının sponsoru Kral Games, PlayStation oyunları ala biləcəyiniz onlayn mağaza. Tövsiyə edirəm keyfiyyətli və ən əsas da sərfəli qiymətə oyunlar və digər təkliflər var. Mən sizinlə sağollaşıram. Növbəti seriyada görüşənədək.